Artık bu şəhərdə sevdiklərimdən biri eksikdir. O sensin illada. Milli Ağız olaya istinadə xəbər verir ki, bu sözleri əməkdar jurnalist Xoşqədəm Hidayət qızı dünən xərçəngdən vəfat edən jurnalist Ellada Mustafayeva haqqında paylaşıb. Aparıcı kədərinin bu sözlərlə dilə gətirib. Onunla yollarımız Xəzər TV-də kəsişdi. Elə orada da ayrıldı. Amma dostluğumuz davam etdi. Ən yaxın sirdaşım, məsləhət verənim, uğuruma sevinib, uğursuzluğuma kədərlənənim. Özümü bu qədər yalnız hiss etməmişdim. Onun ölümü mənə çox pis təsir göstərdi. Axı 35 yaş nədir ki? İstedadlı, işini sevən, ədalətli və dürüst insan. Atamın xəstəliyini bilib çox məyus olmuşdu. Öz xəstəliyindən isə kəlmə belə kəsməyib. Necə gizlədə bilib? Hələ də şokdayam. Daim üzü gülən, mənə edilən haqsızlığa kədərlənsə də, onu büruzə verməyən, səbirli olmağı məsləhət görən elli adam. Sənin üçün çox darıxacağam. Məsləhətlərini, tənqidini, uğuruma sevinib həyəcanlanmağını. İşıqlı nur üzlü elli adam, məkanın cənnət olsun.